Şəgər. Salam. Babayeva. Bəli. Haradasan sən? Niyə dəstərə gəlmirsən? Niyə oxumursan? Sən bilmirsən ki, oxumamış adam olmaq olmur. Burada nəsə olmalıdır. Nə olacaqsan sən böyüyəndə? Axı səndən nə çıxacaq? Aparıcı. Çox qəşəng, çox yaraşarsan, gəl. Hə, mən onu gəlir, yaraşarsan. Aşkım, olsa dərsə getməyəcəm, görüşərik. Musayev, telefonu yığışdır. Haradasan sən? Niyə dərslərə gəlmirsən? Mən sizi bir-bir axtarmalıyam. Haradasan? Dönəndə, dilin yoxdur. Sən kim olacaqsan? Səndən adam çıxacaq, səndən nə çıxacaq böyüyəndə? Nə çıxacaq? Kim olacaq? Aparıcı olacam. Dur, Kamilənin yanında baxım sənə, Ranar. Nə qəşəng oğlansan sən. Belə mən hiss eləmişəm, istedadın da var sənin. Televiziyada alınar. Gəl. Allah, bunlar bugün hamısı yığılır. Malik müəllim, buyurun, gəlin. Biz sizi yorulduq gözləməkdən. Haradasan sən, Malik? Sən bir həftədir yoxsan. Haradasan? Haradasan? Mən oxuyum. Oxumaq, nə oxumaq? Oxumaq istəyirəm, yəni... Oxumaq istəyirsən? Bəs niyə yoxsan? Nə oxuyursan? Rap demək istəyirəm. Nə? Rap deyəcəm, yəni mən rapçi olacam. Yaxına gəl. Der rapidi. Ghostface, catch the blast of the height burst. My glock burst, live in a hearse, I deep burst like I'm rock. Stepper like a leopard and trust, yeah, head rock. Playing like a gypsum must. Dayan, Allah qufulu. Hamısını götür. Mənə verir. Get, bir də heç vaxt oxuma. Demə, nə deyirsən orada rapidi. Sən aparıcı ol. Yaxşı, dur Kamilənin yanında, durun, sakit olun. Necə yaraşırsınız bir-birinizə? Boy buxunuz, əsas boyunuz bir-birinizə necə də uyğundur, çox qəşəng. Siz elə üçünüz də aparıcı olun. Gəl, gedin, gedin, aparıcılarıma bax mənim. Ged. Ey Allah. Axşamınız xeyir olsun, xanımlar və canablar. Düşünürəm ki, bugün sizi çox maraqlı bir həm söhbət və görüş gözləyir. Beynində ən mürəkkəb riyazi düsturlarla sevgi dolu qəlbi arasında harmoniya yarada bilmiş bir insan olacaq bugün studiyamızda. Riderimizi izləməyi unutmayın, daha sonra isə qonağımızı sizə təqdim edəcəyik. Hamlet müəllim üçün studiyanı ona tanış bu havada bəzədik ki, özünü rahat hiss eləsin. Əvvəlcə müəllif olduğu qiymətli kitablar və fotoşəkili studiyaya gətiririk. Qonağımız üçün çox dəyərli olan ödülü Ranar xüsusi qayğı ilə təqdim eləyir. Və sonda Malik və Kamilə qonağımızın sevdiyi pürrəngi çayı süzüb hazırlığı başa vurur. Studiyaya daxil olan kimi, kitablar Hamlet müəllimin diqqətini cəlb edir. Öz elmi işlərini də qısaca nəzərdən keçirir. Mükafatı da təqdim etməkdə yanılmamışıq. Üzündəki maraqlı təbəssümdən hiss olunur ki, Hamlet müəllim artıq müsahibə üçün lazımlı əhvala köklənə bilib. Beləliklə qarşılayın, riyaziyyatçı, fizika-riyaziyyat elmləri doktoru, professor Hamlet İsaxanlı! Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Hamlet bəy, bugün sanki özümüzü universitetdə hiss eləyirik, imtihanda və elə bir ki, rektor gəldi bugün bizim qarşımıza və onun özümüzü belə yığdıq-yığışdırdıq, görək imtihandan keçə biləcəyik yoxsa yox. Təxminən verişin sonuna artıq bu sualın cavabını biləcəyik. Bəli. Amma... Mən elə bilirəm ki, siz mən imtihanı eləyəcəksiniz, elə başa düşdüm. Sizdə başqa təəssüratlar var elə ki. Qarşılıqlı olar. Görək, bizim amma verişimizin əvvəlində bir rubrikamız var ki, bu rubrikanı da Malik həyata keçirdir. Vaxt getdi.
Hamlet İsaxanlı 1948-ci il martın 1-də Gürcüstanın Qara Yazı rayonunun Kösalı kəndində anadan olmuşdu. Milliyyətcə Qara Papaq türküdür. 1965-ci ildə orta məktəbi qızıl medalla bitirib Azərbaycan Dövlət Universitetinin Mexanika-Riyaziyyat fakültəsinə qəbul olundu və 70-ci ildə oranı fərqlənmə diplomu ilə bitirdi. 70-ci ildə Nailə xanım əskərliyi ilə ailə qurub. 1970-73-cü illərdə Azərbaycan Elmlər Akademiyası Riyaziyyat və Mexanika İnstitutu tərəfindən Lomonosov adına Moskva Dövlət Universiteti Mexanika-Riyaziyyat fakültəsinə aspiranturada oxumağa göndərilib və 1973-cü ildə operator dəstələrin spektral nəzəriyyəsinin bəzi məsələləri mövzusunda dissertasiya işini müdafiə edərək fizika-riyaziyyat elmləri namizədi alimlik dərəcəsi alıb. Hamlet İsaxanlı Moskva və Bakıda Lomonosov adına Moskva Dövlət Universitetində SSR Elmlər Akademiyasının Stiklov adına riyaziyyat üstün... Vaxt bitdi, Malik. Məncə imtihandan bugün 5 alacaqsın. Çox, çox mürəkkəb sözlər var, görün nə qədər məlumat var. Mən hələ ki, bax, bura qədər oxumuşam onu. Amma bir hələ yarısı da var. Amma ki, o yarını da bugün biz söhbətimiz əsnasında Hamlet müəllimdən öyrənəcəyik, özündən də soruşacaq. Və ilk olaraq, amma düşünürəm bu sualı sizə çox veriblər, həddindən artıq çox, amma 100 mininci dəfə də varsa mən onu sizdən soruşmaq istəyirəm. Çünki şəxsən mənim özümdə bəyəndiyim yeganə bir cəhət, bu mənim adımdır. Hüsniyə. Sizin adınız həddindən artıq maraqlıdır və düşünürəm bu belə bir sizin adınız da sizin üçün fəlsəfəli bir məna daşıyır mı? Olum ya ölüm? Yoxsa? Ya, mənim daim çox ədəbiyyat sevən olubdur və teatr sevən olubdur. Ona görə o Hamlet adlı qoyublar. O zaman da Hamlet teatrlarda ən çox oynanılan əsər idi. Yəqin düşünüblər ki, mən də Hamlet kimi ağıllı zad olaram, çaşıblar biraz. Yox. Əksinə. Məncə elə o adla da sizin taleyiniz bəlli olub. İlk öncə biz sizi Azərbaycanda ilk özəl ali məktəbin təsisçisi, yaradıcısı, rektoru kimi tanıyırıq. Bir çox deyəndə dəqiq 15 nəhəng dünyada olan nəhəng şirkətlər, Apple, IBM kimi şirkətlər ali təhsil diplomundan imtina ediblər rəsmi olaraq. Və onlar artıq işə götürülərkən heç bir sənəd mi deyim, kağız mı deyim, ali təhsil üzrə bitirdikləri diplomu istəməyəcəklər. Mənə maraqlıdır sizin buna olan münasibətiniz. Dünyada çox əfsanələr olur, müasir zamanda da əfsanələr yaradılır, tək keçmişdə deyil, o da onlardan biridir. Çünki bu dəqiqə dünyada elm və texnologiya o qədər inkişaf edib ki, müəyyən səviyyə çatmamış insanı ciddi bir işə götürmək olmur. Müəyyən səviyyə də yalnız ali təhsillə çatmaq olur, amma o demək deyil ki, ali təhsilə girən adamların böyük hissəsi o bacarığı, biliyi və əldişə əldə edirlər. İndiki dövrdə mümkün deyil. Keçən əsrdə mümkün olardı. Məsələn, nə Abbas Qulağa Başxanov, nə Mirzə Fətəli Axundov, nə digərləri ali təhsil almayıblar. Amma özləri özlərində qeyri-adi dərəcədə çalışıblar. Amma indi siz ali təhsil almadan desəniz ki, mən kimyasçı olacam, riyaziyyatçı olacam, fizik olacam, o sadəcə mümkün deyil. Ali təhsil almamış şair ola bilərsiniz, aşıq ola bilərsiniz. Amma heç böyük bəstəkar da ola bilməzsiniz. Axı, bu əfsanə deyir, doğrudan da dünyanın nəhəng 15 şirkəti rəsmən açıqlayıb ki, onlar işə götürərkən artıq ali təhsil haqqında diplom istəməyəcəklər. Və mən buna görə çox şadım, çünki mənim iki ali təhsil diplomu var və onlar heç kimə lazım deyirlər, hətta mənə lazım deyirlər. Ümumiyyətlə, buyurun, bizim gənclərin təhsili olan marağı sizi qane eləyirmi, maraqlanırlarmı? Nəyə görə bunu sizdən soruşuram? Çünki Elmlər Akademiyasında daha çox yaxşı insanlar çalışırlar və bu barədə hətta belə araşdırmalar da aparılmışdı. Bu, maddi marağın az olmasından mı irəli gəlir gənclərimiz? Yəni, o da yaşlı insanların, elm adamlarının və jurnalistlərin düzəltdiyi növbəti bir əfsanədir ki, müasir gənclər oxumağa çox maraq göstərmirlər. Qəti surətdə belə deyil. Müasir gənclər də əvvəlki 20 il, 30 il, 50 il ki, gənclər kimi içində təhsilə çox böyük maraq göstərənlər var, orta maraq göstərənlər var, az maraq göstərənlər var. Siz elə oxuduğunuz vaxtı, oxuduğunuz sinifləri yadınıza salın, heç də onların hamısı əlaçı deyildi. Uşaqların elmə, oxumağa həvəsi əvvəlkindən xeyli çoxdur. Çünki artıq onlar məlumatlı gəlirlər. Artıq 6 yaşında uşaq internetdə oxuyur, işləyir, xeyli şeylərdən xəbər olur. Müasir dünyada, mən belə hesab edirəm, mən az Azərbaycanda, problem gənclərdə, tələbələrdə deyil, problem müəllimlərdədir. Yaxşı müəllim, savadlı müəllim tapmaq çox çətindir.
Hamlet müəllim, sizə deyim ki, bizim sinifin 50% əlaçı idi. Amma nə yalan deyim, mən o siyahıda yox idim. Yaşasın 7 nömrəli məktəb. Bilməm, indi bunu da əfsanə adlandıracaqsınız, yoxsa yox. Baxanda görəndə. Ümumiyyətlə, hər zaman eşidirik ki, söylüyürlər, təhsil sistemi zəifdir filan. Məsəl üçün, buna münasibətiniz necədir? Siz öz təhsil ocaqlarını yaradanda nəyi tədbiq etdiniz ki? Onlar fərqli idilər doğrudan da bugünə. Nəyi tədbiq etdiniz ki, heç kəs deməsin ki, məsəl üçün, sizin ocaqda təhsil sistemi zəifdir? Onu biridir, birinci deyim. Təhsil sistemi, ümumiyyətlə, hər şey ölkənin ümumi bir orta bir səviyyəsi var ölkənin. Ona uyğundur. Məsələ, Azərbaycanda siz qəti sürətdə Harvard Universiteti və Oxford Universitetinin olması mümkün deyil. O baxımdan təhsil sistemi, deyək ki, Azərbaycanın təhsil sistemi dünyanın ən qabaqçı təhsil sistemlərindən birinci yerdə olanlardan biridir. Bunu deyən bir şey təhsil üçün. Amma onunla bərabər dünyanın elə bir ölkəsi yoxdur ki, o desin ki, məndə hər şey təhsil sistemində əladır. Keyfiyyətlilər var, az sayda, orta keyfiyyətlilər var və xeyli zəif keyfiyyətlilər var. Azərbaycanda da elədir. Təhsil sisteminin ən böyük düşmanı rüşvət hesab etmək olarmı? Şübhəsiz. Bir prinsiplər var ki, o pozulmamalıdır. Sən dəli olmalısan və pozulmamalıdır. Qoy səni Don Kixot hesab eləsinlər, filan şey eləsin. Təhsil sistemində də əgər bir balaca rüşvət, bir balaca tapşırıq, bir balaca bu filan kəsim uşaqda olsa, ora pozulacaq, ora ciddi təhsil olacaq, olmayacaq. Amma hər halda bu illər ərzində bununla rastlaşmışsınız. Yəqin ki, kim sizə gəlib, kimisi tapşırıb, təklif edib. Rastlaşmışam, mən rahat yox deyə bilmişəm. Saxsalamatam, görürsünüz ki, yanımızdayım. Öldürməyib. Bizim sistemimiz necədir? Tələbə gəlir, girir auditoriya, hamısı belə oturmalıdır. Çox akademik müəllim nəsə danışır. Gözəl. Amma məncə, tək müəllimin savadından hər şey asılı deyil. Müəllim öz tələbəsini yəni sevməlidir. Yəni o elə eləməli ki, tələbə onu sevməlidir. Ona görə gəlsin. Yəni ona. Mən deyim onun nədir? Mən yəni, təzə tələbə sərbəst. Mən başa düşürəm, indi izah et, davam edəcəm. Sən ona görə sözümü kəsdim. Bilirəm nə deyirsən. Yəni bir dünyada belə bir sistem var. Müəllim mərkəzli sistem. Yəni müəllim hər şeyi bilir. Gəlir müəllim danışır, uşaq başını aşağı sallayır, yazır, sonra gedir onu əzbərləyir, gəlir imtahan verir. Bu müəllim sistemi effektiv bir sistemdir. Bəli. Bir də var tələbə mərkəzli sistem. Tələbəni işlədirsən, müəllim nə belə deyək ki, hər şey bilən deyil, nə onun dediyi Quran deyil ki, deyəsən ki, ayədir, yazılıbdır, dəyişmir. Bu cürdür. Qəti sürətdə yox. Müəllim məşqçidir. Sən onu yönəldirsən, doğru yönəldirsən ki, bu cür eləməlisən, bu cür eləməlisən, qalan hissəsini özüm elə. Mən Xəzər Universiteti Quranda rüşvətdən sonra bunu qoymuşdum. Tələbə mərkəzli sistem. Və çox çətinlik çəkdim. Çünki nəyə görə? Müəllimlər bunu başa düşmürlər. Çünki müəllimlər özləri müəllim mərkəzli sistemdən gəliblər. O cür oxuyublar, o cür görüblər, o cür eləmək istəyirlər. Ona görə mən çalışdım ki, bütün müəllimlər istisnasız dəfələrlə Avropaya, Amerikaya onları göndərə bilim, gələ bilim. Gedib gəlib qalandan sonra gəlib deyirlər ki, biz başa düşürük sən bizdən nə istəyirsən. Yəni, sadə iş deyil o qədər də. Sualına cavab verdim. Bəli, verdiniz. Nəhayət. Nəhayət, Malikin sualı da cavablandırıldı. Amma indi biz reklama ayrılmalıyıq. Hamlet bəy çox gözəl nümunəvi çıxış etdi rüşvətlə bağlı. Və reklama çıxmamışdan öncə istərdim belə qısa sual verim və qısa sizdən cavab alım. Rüşvət alanı nə etmək lazımdır? Cəza vermək lazımdır. Əgər universitetdəsə həmin an çıxmalıdır işdə. Həmin an. Reklam. Başqa yolu yoxdur. ATV-də reklamlar. Reklam bitdi. Ümid varam ki, reklam zamanı bütün rüşvət götürən müəllimlər və digər insanlar ərizələrini yazdılar və artıq işdən çıxma prosesi başladı. Amma nəsə mənə səmimi o qədər də gəlmədi. Çünki düşünürəm ki, neçə təhsil ocağının təsisçisiniz, yaradıcısınız, rektoru olmuşsunuz. Ola bilməz ki, bu illər ərzində bu rüşvətlə hansısa belə bir hadisə baş verməsin, təklif olunmasın və yaxud da kimisi işdən çıxar buna görə, əgər bununla bağlı belə mübarizə aparan insansınız. Mən prinsipi dedim, biz təhsil ocaqlarını Azərbaycanda yaratdığımız üçün, burada da elə bir təəssüf, bir ənənə olduğu üçün ki, insanların bir hissəsi o işə həvəs göstərirlər. Həvəs göstərirlər, yəni bir cığır var belə deyək ki.
həvəs göstərirlər. Ona görə rast gəlir oradan. Çünki biz müəllimləri kənardan dəvət edirik. Bəzən tanınmış bir alimdir, görürsən, dəvət edirsən və elə bir hadisə olub, bəli, elə bir hadisə olub ki, eşitmişik ki, müəllim girib auditoriyada ya birinci dərs, ya ikinci dərs, ya uzağı-uzağı üçüncü dərs uşaqlara işarə vurub ki, mən bilirsiniz, mən imtahanda sizə kömək eləyə bilərəm. Və həmin an o bizdə qeyri-adi bir hadisə sayıldığından həmin an yayılır o e-maillə, telefonla ya xəbər göndərir, ya bir kağız göndərirlər və mən o xəbəri alanda təbii ki, deyirəm ki, gedin o müəllimin bu günə qədər olan maaşını ödəyin və yola salın. Əgər birinci dəfə bu hal baş verirsə və o cəzasını alırsa, təbii, artıq bu yığışdırılır. Təbii. Ona görə də o tipdə insanlara yəqin sizin universitet heç maraqlı da deyil. Bəli, mən başlayanda belə deyirdim ki, bax əziz dostlar, yoldaşlar, mən sizi dəvət eləmişəm savadlı insan kimi, dünyanı başa düşən insan kimi və yaxud biz burada yaxşı bir iş qurmaq istəyirsə, o iş burada olmayacaq. O iş burada olsa, rektor olsa buradan gedəcək, prorektor olsa gedəcək, həmin an dekan olsa kim, kimliyindən asılı məhz gedəcək. Əgər mən görsəm ki, bacarmıram. Nə cür eləyirəmsə bu hadisə yenə də özünə yer tapır, mən buranı sakitcə bağlayacam, özüm gedəcəm. Şükür ona ehtiyac qalmadı. Necə deyirlər, insan gələ birinci özündən başlasın və daha sonra ətrafda o hal da əlbəttə ki, olmayacaq. Ona görə əfsus olsun ki, hamı sizi kimi deyir, Hamlet müəllim, amma inanırıq ki, bir çox insanlar sizdən nümunə götürəcək və mənim... Uşaqlar da bilir, çox sevdiyim, pərəstiş etdiyim bir insan var, Elon Musk. Onun bu yaxınlarda Dubayda keçirilən böyük bir forumda çıxışını izlədim. Harada ki, ona sual vermişdilər ki, süni intellekt artıq bilirsiniz ki, Sofiya da bir neçə gün bundan öncə şəhərimizdə idi. Nəsə onun intellektinə mən artıq şübhə elədim, bəzi müsahibəsinə baxım, amma hər halda. Onun soruşmuşdular ki... İnsan deyil hər halda, maşın. Bəs süni intellekt, bir çox insanlar qorxur ki, bir 10 ildən sonra artıq süni intellekt, robotlar və s. insanları zəbt edəcəklər və s. O orada söylədi ki, nə qədər süni intellekt ağıllı olsa və s. Bu da məhz təhsildən gəlir ki, insanda olan bir çox keyfiyyətlər robotlarda heç zaman ola bilməz və həmin o xüsusiyyətləri biz artıq uşaqlarımızda inkişaf etdirməliyik. Bunun üzərində bütün təhsil qurmaq lazımdır ki, onlar başqa cür düşünsünlər və o zaman robotlar, yəni ki, gələcək nəsillə rəqabət apara bilməzlər. Sizin fikriniz bu barədə mənə çox maraqlıdır. Nəsə, bugün mənim ki, əfsanələrdən gəlir. O da əfsanələrdən biridir. Çünki o, insan yaratdığı süni bir obyektdir. Onu insan proqramlaşdırır, insan onu idarə edir. Ayda, qonağımıza nə deyirsən, deyir əfsanədir. Dünyanın ən mürəkkəb mexanizmi insan beynidir. Hələ bu insan dünyanın ən ağırlı insanı, hansı ki, kosmosa gedir, atom bombası düzəltdi, kompüterlər, telefonlar, qeyri-adi həyatımız dəyişdi. Qeyri-adi həyatımız dəyişdi. Amma biz İnsan beyni necə çalışır, hələ elm onu tamam aydınlaşdıra bilmir. Robot sadəcə bizim görəcəyimiz, maşındır bir dənə, bizim görəcəyimiz, get-gedə daha mükəmməl eləyirsən, bizim görəcəyimiz işləri, xeyl hissəsini robot görür. İlk dəfə paltar maşını, paltar tikən baxanda ona da robot deyirlər, o da bir robotdur. Elə bir qorxu yoxdur. Mənim bir şey maraqlıdır. Keçmiş zamanda söylədi, amma Safiyyə hələ də Bakıdadır və bir-iki gündən sonra deyəsən bizim görüşümüz olacaq onunla. Bu məqamda bir maraqlı, belə maraq gəldi mənə. Ola bilərmi ki, gələcəkdə həmin Safiyyə kimi robotlar müəllim olub, məsəl üçün, universitetlər dərs desinlər? Yox, yəni, yenə dediyim ki, köməkçi, məsələ, laboratoriyada deyərsən ki, sən o cihazı mənə gətir, get o düyməni bas inan, get bu şeyləri, yenə insanın verdiyi robotlar, ən ağırlı maşın insanın verdiyi komanda ilə işləyir. Komandanı və proqramı ona insan verir. Yox, həmin proqramı da həmin robotlara yükləyib. Məsəl üçün, məllim bir saat leksiya deyirsə... Məllim gördüyü işi tam proqramlaşdırmaq mümkün deyil, yaxşı məllimin gördüyü işi. Tam proqramlaşdırmaq mümkün deyil, çünki deyilir ki, yaradıcı bir iş. Yəni, gələcəkdə heç kim belə bir şey ola bilməz. Fantaziya orada var, birdən kəskin dönüş var. Proqram kənarı söhbət var. Proqram kənarı hərəkət var o müəllimin hərəkətində. Müəllimin hərəkəti də aktordakı kimi bilinmir. Safiyyənin də qəşər belə mimikaları var. Lazım olanda gülür, lazım olanda. Yox, o məhz lazım olanda, onu proqramlaşdırmış şəkildə. Maraqlıdır, bu robot Safiyyəni talk show-umuza dəvət edib, sizin 5-ci elementiniz nədir sualını versək, nə cavab verərdi? Yəqin belə cavab verərdi. Mənim 5-ci elementim mənfi və müsbət cərəyandır.
Hamlet bəy, Ranar dedi müəllimləri, əlbəttə ki, müəllimlərin əvəz robotların əvəz edilməsi biraz doğrudan da ağla sığmazdı, amma bir 15-20 ildən sonra bir çox peşələr artıq yox olub gedəcəklər. Artıq 2020-ci ildə Tokyo'da olimpiyada keçirilir, bilirsiniz. Və çox maraqlı bir reportaj var idi o gün baxdım. Yəni demək olar ki, insan resursundan çox az istifadə ediblər. Hətta tərcüməçilər belə robotlar olacaq və s. Mən çox xoşum gəlir. İnsan resursu, bəs bu insanlar yazırlar nə edir? Başqa təsiz qalsın. Yəni o inşaat həmişə olur. Yox, mən prosa sən buldozer, buldozer ekskavator. Hə, görürəm, biraz çox xoşuma gəlir. Çünki işıq enerjisi artıq sənə az qalıb. 1-5 ildən sonra sənin yerində robot oturacaq. 5 ildən sonra aparacaq olmayacaq. İstəyə, onda təsərrüfən burada 4 dənə robot oturub veriliş aparırlar. Biz də alırıq işsiz. Şanın robota dəxli yox, bir dəqiqə. Robotu avtomatlaşdırmışdı. Bir misal deyim mən sizə. Bu günlərdə mən Çindən gəlmişəm. Ümumi dünya forumu idi. Çində elan elədilər. Tamam məsələlər də həll olunub texnoloji tərəfi. 2020-ci ildə bir şəhər üstündə süni ay düzəldirlər. Süni ay. Və o süni ay süni ay işıqlandıracaq şəhəri. Şəhəri ay nədən ötürüdü? Gecəni qararlılığı işıqlandırmaq üçün. Mafasanın bir elə şey hekayəsi var yadınıza alsa ay nədən ötürüdü? Ay nədir? Bir cisimdir, günəşin ışığı düşür, onu əkilətləri yerə göndərir. Yəni, siz bir böyük bir obyekti çıxardacaqsınız hündürə, yaxşı ışığı yaxşı əkilətlərən, günəşin ışığına əkilətləyəcək günün bütün vaxtlarında, çünki o dönə biləcək, belə deyək ki, və yeri ışıqlandıracaq. Yəni, qeyradi bir şey yoxdur. Bu, elmin texnologiyanın növbəti addımıdır. Onlar hamısı elmin texnologiyanın növbəti addımıdır. Heç vaxt robot deyilən şey insana vəz eləmiş. Sən deyə bilməyəcəyik. Həmən onsuz istifadə edə bilmirəm. Amma başqa məsələ. Amma buyur. Hər gün maşınla gedəndə Siri ilə danışıram. Görürsən? Siri-yə sual verirəm, Siri mənə cavab verir. Hər dəfə Siri mənə zarafat da eləyir. Başa düşürsüz? Siri mənə yol göstərir. Sonra da mənə sataşırsınız ki, pisdir. Yox, biz demədik pis. Yəni insan təkmilləşdikcə, elm təkmilləşdikcə onun əsəri də təkmilləşir. Amma özündən təkmil olmur. Bizim ümumiyyətlə verişimizdə çox qəribə hal baş verib ki, iki dənə tam fərqli xanımlar Hüsniyənin İnstagramını daxil olarkən yalnız belə kosmik hansısa videolar və yaxud da fotolar görmək olar. Kamiləyə baxırsan isə, elə bir ki, mən Kamilə bir neçə dəfə söylədim ki, Kamilə, sən ümumiyyətlə Drazdovun Miri Jivotov verişini aparsan çox gözəl olardı. Çünki ha vaxt girmirsən, gəx orada qoyun meyildir, gəx da... Yox, qoyun meyil demir və sən biraz köbut bunu söylədin, mənə elə gəlir bir balaca. Yox, mən daha çox həyatı sevirəm. Mən daha çox real şeyləri sevirəm. Mən daha çox insan faktorunu sevirəm. Məsələn, bizə bu kontrastımız yenə də davam edir. Əgər biz zaman maşından artıq istifadə ediriksə gələcəyə doğru getdik, mən bir qədər keçmişə doğru getmək istərdim. Təxminən 1920-30-cu illərdə Sovet hakimiyyətinə qarşı Ermənistan və Gürcüstanda qaçaq İsaxan, sizin babanız bu orduya, bu insanlara başçılıq edirdi. Bu proseslərdən sonra ailəniz repressiyalara məruz qaldı mı? Bəli, deməli, mənim babam İsaxan o tərəflərdə, yəni o Gürcüstan, Ermənistan, Azərbaycanın birləşdiyi regionda, o yerlərdə, o ərazilərdə Sovet hökumətindən yola getməyibdi. Bu kollektivləşmə vaxtı böyük bir üsyan qaldırıbdı. Və qeyradi dərəcədə 11-ci ordunun qalıqları olubdu, xeyir qırıbdı. Mən onu arxivlərdə tapdım. Məsələ, Beriya Stalinə telegram vurub ki, bunun qarşısını ala bilmirik. Bunun üçün bizə bu cür tank lazımdır, bu qədər pul lazımdır buna qarşı. Yəni, böyük bir savaş verib. Sonra onu barışığa dəvət ediblər. Görüblər ki, sakitləşdirmək olmur, barışığa dəvət ediblər. Və barışıb, onu sərhəd qoşunları komandiri təyin ediblər o yerlərdə, Sovet hökumətindən barışıb. Sonra bir pusquya saldılar, belə çox qəribə şəkildə, indi aşıqlar ondan dastan düzəldiblər, onu öldürdülər belə deyək ki, bu 33 yaşında. Suallarım o qədər çoxdur ki, mənim bu üç həmkarım olmasaydı, mən rahat olan hamısını verə bilərdim Hamlet müəllimə. İmkan verirlər ki... Ümumiyyətlə, cəmiyyəti dəyişmək istəsəydiniz, nədən başlayardınız? Təhsili qoyaq bir qırağa, yəni ki... Tam başqa tərəfdən baxsaq. Qız cavab verdi, çünki uşaq yaşından tərbiyədən başlayır hər şey. Təhsil biraz geniş düşəkdə, yəni təlim, tərbiyə, təhsil, bunlar bir-birinə bağlı bir-bir şeylərdir. Mən düşünürəm ki, insanı kritik, tənqidi düşüncə vermək lazımdır uşağa. Təhsil də uşağa tənqidi, yəni təhlil eləmək qabiliyyəti.
qadın başı qərar qəbul edir və o qərarları insan doğru qəbul etməyi bacarmalıdır özü. Doğru qəbul etməyi bacarmaq üçün o tənqidi düşüncəyə malik olmalıdır. Şablonlar oturmamalıdır onun bir içində. Sizin nəzarətlərə əsasən sizcə insanın daxili aləmindən gələn bir şeydirsə, yoxsa həqiqətən də konkret tərbiyə və yaxud da təhsildən asılı olan bir şeydir? Çünki baxırsan ki, bəzən o qədər də təhsil yaxşı yəni, almayan insan ömrü boyu o məsələ da var ki, bu şeylər genlərdən mi gəlir, yoxsa bunu bu elmdə də müzakirə olunur. Psixologiya elminin, pedaqojik elminin ki, bu şeylər insanın bu insanda olan qabiliyyət, vərdiş, tip genlərdən mi gəlir, yoxsa onu tərbiyə mi olunur? Hər ikisi sizin təcrübənizdən. Hər ikisi var. Hər ikisi rol oynayır. Eyni atadan, anadan gələn uşaqlar fərqli ola bilir. Görürsünüz ki, genləri bir-birlərə. O, çünki deməli, o başqa mühitə düşdü, başqa tərbiyə aldı, başqa cür getdi. Ona görə hər ikisinin rolu var. Bəli. Siz həmçinin də şairsiz, görürəm, bir neçə kitabın müəllifisiz. Hal-hazırda mənim əlimdə dördlüklər. Burada rubailər var, bayatlar var. Bir neçəsini oxudum indi. Hiss elədim ki, bu saat hansı bir musiqinin üstündə bunları desəm, gözlədim bir rap alınacaq burada. Onlara xeyir musiqilər bəstələnib. Doğrudan da. Belə bəstələnib. Sətirlər elə rap kimi yazılıb. Elə bu onlardan bəstələnmiş musiqilər var, Azər Zeynalov oxuyur. Onu da gəlin belə eləyək də. Sən həmin onu rap stilində oxuya bilərsən elə indi bizim üçün. İndi. İndi görək. Onu yaxşı əzbər bilmək. Necə olar, hə? Necə ağzınıza yəqin gəlməyib, bəyin deyə nə qədər ki, belə bir şey. 5 dəqiqə vaxt verək, qoy bir dənə seçsin özünə mahnı. O vaxta qədər mən düşünürəm, mən rubrikamı eləyim Hamid bəyə. Hamid bəy, mənim çox maraqlı və çox asan bir rubrikam var. İki sual verirəm, ikisindən birini seçməlisiniz. Misal üçün, ax ya qara, ya axı seçirsiniz ya qara, ikisini birini seçmək olur. Mən onu da deyim, indi mən riyaziyyatçıyam, məntiqlə məşğul oluram. Elə suallar var ki, hə və yox deyil cavabı, başqa cürdür. Bizim indi verilişdə istisna eləyərsiniz. Axı siz həm dəqiq elmlər bilən bir insansınız, həm də yaradıcı insansınız, ona görə variant tapa bilərsiniz. Əslində çox asandır. Klassika ya modern? Klassika. Klassika. Rəqsə baxmaq, yoxsa rəqs etmək? Baxmaq, təəssüf ki. Detektiv, yoxsa sevgi romanları? Sevgi romanları. Xaçapuri, yoxsa fəsəli? Fəsəli. Qonaq getmək, yoxsa qonaq qəbul etmək? Qəbul etmək. Einstein, yoxsa Schrödinger? Einstein. Humanitar, yoxsa dəqiq elmlər? Dəqiq elmlər. İstedad ya əmək? İstedad. Ət, yoxsa balıq? Balıq. Beatles, yoxsa qaya qrupu? Beatles. İndi mən əlavə edeyim, riyaziyyat yoxsa fizika? Çox sevdim. Mən niyə çətinə saldım? Çünki ikisini də dəhşət dərəcədə sevirəm. Dəhşət dərəcədə. Onda gəlin Maliki çətinliyə sala. Bir dənə sonuncu sualım qoymuşam. Siz niyə çətinliyəsiniz? Qar bir pələ qız qızlar. Qoymuşdun Sinə xanım. Və sonda Tolstoy yoxsa Dostoyevski? Dostoyevski. Çox sağ olun Amir bəy. Və sonda Hüsniyə yoxsa Kamilə? Hər ikisi. Aslı, bura bu suala bu cür cavab verdi. Hamımız qoşulduq bu rubrikaya. Uşaqlar, mən istəyirəm, mən rap demək istəyirəm. Buyur. Gözəl sözlər var. İsa xanlının təhlükdə olsam, təhlükdə olsam, onların hər birindən ayrı cavabı ayrı cür verəcəkdim. Amma bir yerdə hər ikisi deyil. Mən yox, ham elə olardı. İndi isə burada bir balaca elan etmək istəyirəm. Təhlükdə olanda seçirsən. Mən də bu gecə yatmayacağım. Mən də yatmayacağım. Azərbaycanda görülməyən bir hadisə baş verəcək indi. Hamlet İsaxanlının şeiri əsasında Abidə Malik rap söyləyəcək. Buyurun. Ritm mənə lazımdır. Necə? Kövrəkdir hər günüm, həyat hər anım. Çıxacaq əlimdən bir gün sükanım. Cismani varlığım yetəcək sona. Könüllər mülkünə qalır gümanım. Ha, gördünüz necə oturdu? Amma sizdən baraban çıxmadı. Siz əgər imkanı qəbul etsəydiniz, bu ifaya hansı qiymət verərdiniz? Çox yaxşı, mən deyərdim ki, davam elə. Öz aramızdır, amma qonağın yaman xoşuna gəldi ya Malikin rep deməyi. Malik, bax baxarsan, gələn dəfə özüm sənlə rep deyəcəm. Bilmirəm, bunlar necə eləyirlər? Öyrənərəm, eybi yox. Çox sağ olun. Biz də davam edəcəyik reklamlardan sonra. Burada yox, ümumiyyətlə. Reklamlar itdi, Hüsnənin sualları bitdi. Və bugünkü qonağımız
Sizin verilişin adı 5-ci elementdir. Bəli. Yəni 4 element var, 5-cisi də gəlir. Onlardan kim kimdir? Siz, kim torpaqdır, siz, kim su? Mən axı sizi kimi? Siz, mən sizi yaxşı tanımıram. Amma ən azından elə indi burada gördüm. Söhbət elədik sizcə. Burada gördüm belə. Siz çox gözəl fəlsəfəniz var. Fərziyə də olsa söyləyəsiz, biz kimik? Belədir, mən düşünürəm ki, bu qız o da ola bilər, çünki haiküylüdür də. Aha. Haiküylüdür. Bu adam torpaq ola bilər, oturmuşdur belə, rahatdır. Sanballı yəni. Sanballıdır, hə, belə deyək. Hava ola bilərsən, nəfəs verirsən, danışırsan, bir kənarda durubsan, belə deyək ki, atırsan. Mən düşünürəm ki, su ola bilərsən, çünki su nə cürdür? Su gülümsüyür, tərpənir, axır. İnsanlar su istəyir. Gördüz, torpağı tapdı. Çünki torpaq elə bir şeydir ki, o həmişə yerində olmalıdır. Siz bu 4 hal qazanmaq şansından yalnız birini qazandınız. Malikə düz tapdınız. Həqiqətən də torpaq elementidir. Amma Hüsniyə, kosmos, yəni ki, daha çox... Mən havayam, bir cümlə havadır. Kamilə oddur, çünki od... Hava təkcə kosmosda deyil, hava kosmosda hava yoxdur. Hava burdadır. Onlar deyir, mənə deyir, mənə deyir. Ya demirsən, o mənada yox. O mənada yox. Hamlet bəy, o mənada yox. Yəni ki, beynində havadır, gəx ora uçur, gəx bura uçur, özü bilmir nə istəyir, gəx kosmosa, gəx... Çox yaxşı bilirəm nə istəyir. O mənada ola bilər. Kamilə oddur, od parçasıdır, amma nəsə biraz sakitləşib son zamanlar. Mən isə... Sakit göründü gözümə, belə deyək ki. Mən isə suyam. Rus dilində desək, to toçit kamin, to nakrivayt valnoy. 5-ci element nədir? Qonağımız. Onun başqa bir sözü də latın dilində deyər, quintessens, yəni 5-ci mahiyyət. İndi bu verilişin adını düşünən əməlli başda alim imiş insanlar, alim. Mən çox şadam ki, mənim bir alim dostum var. İstəyə sən də yəqin istəyirsən də əlimi. Amma mən elə bu məqamda Hamlet bəyin sözlərindən sonra müraciət edib kameraya söyləmək istəyirəm ki, ona görə əziz və dəyərli qonaq kürsündə əyləşmək istəyən insanlar, ona görə başa düşün ki, biz hər adamı bura dəvət eləyə bilmirik. Hamlet bəy, riyaziyyatçısız, fiziksiz, yəni reallığa inanan bir insansız da, Allaha inanırsınız? Mən elm adamıyam, səmimi deyim. Elm adamıyam, elm adamın düşüncə tərzi nədir? Hər şeyə şübhə eləyir, heç nə qəbul eləmir, hər şeyi təhlil eləyir ki, bu niyədir, bu niyədir. Ona görə elm adamı daha çox, belə deyək ki, elm adamları arasında siz dindar adam az taparsınız. Onların daha çox elmi, dini daha çox elmdir. Mən elm adamıyam. Hamlet müəllim dedi ki, Allaha inanmır, amma Allahın adını tez-tez çəkirdi verilişdə. 4 qız atasısınız. Maşallah. 4 qız atası olmaq, 4 qızı tərbiyə eləmək, 4 qızı böyütmək, 4 qızı boya başa çatdırmaq, bəzi məqamlarda nə isə görüb və yaxud nə isə görməməzliyə vurmaq. Çünki bizdə də bir qızdır və mən görürəm valideyn üçün, ata üçün buna qədər çətindir qız övladını böyütmək. Necə bir hissdir, necə bir duyğudur? Yəni, orada heç bir risk yoxdur. Yəni, övlad olur, məlum deyil ki, oğlanımı mən düşünürəm ki, İndiki cəmiyyətdə oğlanı mı böyütmək çətindir, yoxsa qızı mı burada bir qiymətli cavab vermək çətindir? Hər şeydə olduğu kimi, həyatın hər şeyində insanın bir prinsipləri var. O prinsipləri pozmursan, qalan şeylərdə sərbəst olursan, dost olursan. Yəni, tərbiyənin əsasında da odurur. Üstəlik, mən tək tərbiyə eləməmişəm də, onu mənim həyat yoldaşım da var. Və böyük problem olmayıbdır. Həm mən ciddi ata sayılmışam, həm də dost olmuşam. Onun ikisi bir yerdə necə olur, bilmirəm. Necə olur, sağ ol, elə alınır. Çox sağ olunur bu. Çox sağ olun. Amma siz sağ olun. Deyirsiniz ki, məsələn, problem olmur. Amma bir neçə il bundan öncə, yəni sizin övladlarınızdan istifadə edib sizə qarşı qara PR başlamışdır. Bəli, elə şeylər olur. Elə şeylər olur, yəni ona bir şey deyə bilmirsən, doğrudan da o uydurulmuş, tamam 100% uydurulmuş şeydir. Çünki mənim uşaq yanımdadır, həmin moment biz oturmuşuz, çay içirik, deyirlər ki, filan yerdə, filan yerdə o belə bir iş olubdur. Aynə qədər tanış bir şeydir. Amma ona, o ona qarşı yox, mənə qarşı yönəlmiş bir şeydir. Amma mən ondan böyük bir, düşünmürəm ki, böyük bir dəhşətli bir zərb aldım, ya bir şey oldu. Çünki Çinlilərin bir məsələ var, deyir ki,
düz dayanıbsansa, kölgənin əyri olmasından qorxma. Bəs kim tərəfdən bu təşkil olmuş? Çünki mən yaddadır ki, o zaman siz də intervyu verdiniz, təqzib etdiniz bu hadisəni ki, belə bir şey mən olmayıb. Mən onu ciddi dərindən araşdırmadım və o məsələnin arxasından da getmədim. Mən düşünürəm ki, kimlərsə olub da belə deyək ki, biri eləyib, o biri də qızışdırıb getdi, oldu. Yəni, elə şeyin arxasından getsən, o biraz da... Biraz da onlar sevinəcəklər, biraz da o mövzunu davam elətdirmək istəyəcəklər. Ona görə qapadıq getdi. Mən bildiyimə görə sizin həyat yoldaşınız sizin ilham pərinizdir və ümumiyyətlə sizin bütün işlərin bilavasitə müdaxilə edənidirmi, sizə istiqamət göstərəndirmi, kömək edəndirmi, yardımcı edəndirmi? Yəni ki, onunla necə qurursunuz bu işlərinizi? Yəni o orada da mən düşünürəm ki, qeyri-adi bir şey yoxdur. Əslində elə olmalıdır. Yəni əslində insanlar niyə evlənirlər? Niyə insan müstəqilliyini, azadlığını itirməyə gedir? Çünki dünyada çox maraqlı sualdır əslində. Çünki dünyada azadlıqla yanaşı asılı olmaq özü çox gözəl bir şeydir. Bir gözəl bir şeydən asılı olmaq. Yəni, sevgi başqasından asılı olmaqdır. Hələ sevgi barədə heç kəs belə deməmişdi. Sevgi nə olan şeydir, heç kəs belə izah etməmişdi. Məndə nəsə çatışmır, ondan alırım. İki adam birləşir, güc çox olur. Və nə zamansa düşünmüsünüz ki, yəni mənim ailəm olmasaydı, mən daha çox nələrsə əldə edə bilərdim və yaxud da mənim ailəm olmasaydı, heç digər tərəfdə mənə kömək lazım olmaz idi, hər şey özüm eləyərdim. Bu ailə və yaradıcı iş elm bir-birinə zidd gələn deyil. Həyatda elə şeylər, məsələn, İsaq Newton evlənməyib. Amma bu demək deyildi ki, İsaq Newtonun böyüklüyü onun evlənməməsinə qədərdir. Einstein isə 3 dəfə evlənib. Ona görə bu şeylərdə məhdudiyyət yoxdur və o birləşib çox işlər görmək olur və o sevgidən gəlir. Bu söhbətdən aydın oldu ki, Hamlet bəy çox sadiq insandır, həm ailəsinə, həm peşəsinə. Düşüncə gücünə ümumiyyətlə inanırsınızmı? Və nəyə görə çox insanlar arzularını çata bilmirlər? O düşüncə gücü, əfsanəvi mənada güc yox. Mən barmağımı belə eləyirəm, əlimdə sehirli bir çubuq var, eləyirəm, dünya dəyişir, elə yox. Amma bəs düşüncənin məhsuludur. Televiziyadır, biz danışırıq, insanlar uzaq məsafədə baxırlar. Bu düşüncə gücüdür. Biliklər üst-üstə gəlir. Məsələn, incəsənətdə yoxdur. İncəsənətdə Homerin əsərini heç nə əvəz eləmir. İlyadanı əvəz eləmir, Shakespeare-in əsəri onu əvəz eləmir. Amma elmdə Arximedi Newton əvəz eləyir, Newtonu Einstein əvəz eləyir. Onlar bir-birini gücləndirə gedirlər. O eləyir. Onun əsəri də onun individual əvəz eləyir. Yuval Noy Harari Sapiens əsərində yazıb ki, insanları digər bütün canlılardan fərqləndirən onun məhz düşüncə gücüdür. Əlbəttə. Çünki Allahları da, o siyasəti də və bir çox şeyləri də məhz düşüncə gücünün sayəsində belə deyək də, milyonlarla insan bugün bir dünyada birləşə bilir. Ya mən sualı düzgün çatdırmadım, ya qonağımız sualı qəbul etmək istəmədi, amma riyazi qüvvələr mənim düşüncə gücümə qalib gəldi. Amma mən düşüncə gücünə çox inanıram. Çox şeyə qadirdir. Hamlet bəy, mən xüsusən sizə təşəkkürümü bildirmək istəyirəm. Bugün siz 5-ci elementin 100-cü qonağısınız. Bəli. Və bu qonaqlarla biz söhbət edərkən, ümumiyyətlə həyat təcrübəsindən fikir vermişik ki, adətən o dayı ilə, əmi ilə nəyəsə nail olan insanlar çox özlərini dartırlar, çox özlərini belə imicdə saxlayırlar ki, amandır, birdən biraz səmimi olar, gülər, danışar. Onunla birdən göstərər ki, nəyəsə qadir deyil ki, bunun arxa... Zəif görünər. Zəif görünər. Amma sizlə artıq illər öncə, nə bilim, yadımda deyil, bir 15 il bundan qabaq da bizim sizlə intervyumuz olub, təbii ki, yadınızda deyil, onda mən lap gənc idim. Amma o zamandan çox o qədər sadə insanıydınız ki, yəni ki, o zaman amma bunu mən anlamırdım. Mən artıq bugün anlayıram ki, nə qədər insan səmimi, sadə olarsa, deməli, o həmin o əmisiz, dayısız olan bir insan olar. Və mən istərdim ki, bizim 100-cü qonağımızla öz rubrikamı keçirdim. Statı tamamla adlanır. Mən kəlməni başlayıram, siz bitirirsiniz. Bitirəndən sonra bu Hamlet İsaxanlının statına çevrilir. Hazırsınızmı? Həyatımın kamillik dövründə planlaşdırırdım ki... Çoxlu işlər görəcəm. Planlaşdırırdım ki, çoxlu işlər görəcəm. Üstündən bir ömür keçdi. Planım? Planım müəyyən dərəcədə yerinə yetdi, amma davam edir.
İnsanı tanımaq üçün kifayətdir ki? Ünsiyyətdə olasın onun. Ömrü boyu mübarizə apardığım mənfi cəhətim? Dostları tez-tez yoxlamaq lazımdır, bu yadımdan çıxır. Həyat gözəldir, amma bir çatışmayan cəhəti var, o da? Faciələrdir. Zirvəyə qalxmadan öncə? Yol getməlisin. Düşmanı dosta çevirmək üçün kifayətdir ki? Səmimi olasın. Dostu isə düşmana çevirmək üçün? Səmimi olasın. Səmimi olasın. Və sonuncu, bilsəm son günümü yaşayıram, dərhal? Bir şiir yazaram. Təşəkkür edirəm. Hamlet İsaxanlı, bizim 5-ci elementin 100-cü 5-ci elementi. Və ənənəmi sualımız, nədir sizin bax bu 5-ci elementiniz? İncə sadəlikdən danışırdım. İnsan elə sadə olmalıdır, çünki kamil heç nə yoxdur. Biz ideala doğru, kamilliyə doğru addım atırıq. Əla. Çox sağ olun, çox təşəkkür edirik. Hamlet bəy, çox istərdik ki, sizin bu çıxışlarınıza görə hansısa bir mükafat verir. Amma təəssüf olsun ki, 5-ci element hələ mükafat təsis etmir. Onun üçün istərdim, bax, ağ çiçəyimdən, bax, belə gözəl gülləri sizə yollayaq. Gözəl söhbət ən yaxşı. Bizim adımızdan öz xanımıza çatdırarsınız. Hansı ki, sizə dəstək olub və nailiyyətlərimizin yəqin böyük hissəsini, yəni onun payına, onun çinlərinə düşür. Təşəkkür edirik. Çox təşəkkür edirik. Çox sağ olun. Mən sizə kartımı da verim ki, verin, Hamlet. Birbaşa mənlə verin, mən paylayacağım. Mobil telefonum da orada yazılıbdır. E-mailim də yazılıbdır. Sizə verməyiniz kalarım. Çox ayaqsızlısın. Hamısını aldım öyle sənə. Nə söhbətiniz oldu, ideyanız oldu, fikriniz oldu. Buyurun, yazın. Təhsilimizi davam etdirmək istəsək, zəng edib tapşıracağıq özümüzü. Buyurun. Hamil bəy, çox sağ olun, minnətdarıq və təki sizin kimi insanlar çox olsun. Amin. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Səmiyyətinizə görə xüsusi təşəkkür. Bir daha bütün şəxslərə və şirkətlərə təşəkkürümüzü bildiririk ki, 5-ci elementə daim dəstək olurlar. Və bugün 100-cü qonağımız artıq studiyanı tərk etdi və gedəndən sonra kitablarını qoydu. Biz də yəqin efirdən sonra onları oxuyub, daha da bəlkə də ağıllı olarıq. Bəlkə də. Kitab oxumaqla ağıllı olmaq olsaydı. Amma qonağımız haqqında onu deyə bilərəm ki, çox 4 mövsüm ərzində nadir olmasa da hərhalda o qədər də çox olmayıb ki, qonaq studiyadan çıxsın, geçsin və sən onun yenidən qayıtmasını istəyəsən. Bəli, əslində mən məsəl üçün bugün çox yorğun idim, amma nəsə adətən əksinə olur, verişdən sonra yoruluruq, amma bugün yorğun gəldim, amma belə istirahat etmiş kimiyəm, elə bir ki, nə bilim, xeylam yatıb indi bu dəqiqə oyanmışam və 102-ci, 5-ci elementi aparmağa hazıram. Amma doğrudan da böyük insandır, samballı insandır. Mən nə qədər belə insanlar tanımışam, həmişə vizitka verəndə ya köməkçisinin vizitkasını verirdi, ya da bilmirəm, bu da öz şəxsi vizit kartını verdi bizə. Bilirsən niyə? Necə sadə insandır? Çünki o bilir ki, heç birimiz Xəzər Universitetində oxumuruq, sən girib tapşırmayacaq. Nə oxumayacaq? Yox, mənim qızım böyür, bəlkə Xəzər Universitetində getdi. Aha, sən gir tapşırarsan onda. Məni amma bircə məqam, belə deyək də, rahat buraxmır. Hamid müəllim söylədi ki, Malikə təklikdə olsaydı, deyərdi də, ya Kamilə, ya Hüsniyə, verilişin sonuna başa düşdümə kimi seçərdi. O Kamiləni seçərdi, onun gümə indi paxıllıqdan içim yox. Haradan bunu bildin? Niyə belə bildin ki sən? Yusu, axır. Ay-ay-ay. Gəlin, sağ olasaq, bəssini. Odur ki, biz indi sizinlə sağolaşırıq və onu da deyək ki, gələn həftə də doğrudan sizin əsr məsələ həddindən artıq çox maraqlı bir insan olacaq. Odur ki, verilişimizi buraxmayın. Boş-boş verilişlərə baxmayın. Ranar da onlara qarşı baykot edir. Baykota qoşulun. Çox xoş, maraqlı verilişi, səmimi bir proqram idi. Hətta mənə elə gəldi ki, aparıcılar nəzərdə tutduqlarından kənara çıxdılar. Çünki söhbət getdi, hamı söhbətin məcrasına düşdü. Mən də bir normalara sığan adam deyiləm, mən də sağa-sola getdiysə, onlar da getdi və sadə, səmimi bir söhbət alındı. Kim ağlına nə gəlirdi, dedi, danışdıq. Yaxşı oldu məncə.